Ələbbas Gülabbas oğlu Qədirov 13 fevral 1946-cı ildə Bakıda anadan olub. Səhnə sənətinə 8-ci sinifdən başlayaraq maraq göstərib. 1965-ci ildə Mirzağa Əliyev adına Azərbaycan Dövlət Teatr İnstitutunun Dram və Kino Aktyorluğu Fakültəsinə daxil olub. Tələbəlik illərində İnstitut Tədris Teatrının ştatlı aktyoru kimi Cəfər Cabbarlının Aydın, Hüseyin Cavidin Azər, Afanasi Salinskinin Təbilçi Qız əsərlərinin tamaşalarında maraqlı rollar oynayır. Elə buna görə də Ələbbas Qədirov son kursda oxuyanda Hüseyin Cavidin Xəyyam faciəsində Yusif roluna dəvət edilir. Ancaq tamaşanın premierası uzanıb 12 mart 1970-ci ildə göstərilir. Elə bu səhnədə ilk addımından teatr cəmiyyətinin nəzər diqqətində olub. O, 1970-ci il aprelin 6-sından Milli Dram Teatrının aktyoru olur. Məşhur aktyor 26 dekabr 2001-ci ildə teatrın bədii rəhbəri və direktoru təyin edilir. Aktyor Azərbaycan Dövlət Televiziyasında çoxlu tamaşalarda oynamış, onun oynadığı tamaşaların bir qismi televiziyanın qızıl fonduna daxil edilmişdir. Onlardan Süleyman Sani Axundovun Laçın yuvasında Cahangir, Məmməd Muradın Təkanında Dilqəm, İlyas Əfəndiyevin Atayevlər ailəsində Cahangir, Mirzə Fətəli Axundzadənin Hacıqarasında Heydər bəy, Əbdürrəhman bəy Haqverdiyevin Bəxsiz Cavanında Fərhad, əsərlərinin teletamaşasında Ələbbas Qədirovun yaradıcılığı daha parlaq şəkildə təcəssüm tapıb. Ələbbas Qədirov teatrla yanaşı kino aktyoru kimdə məşhurdur və böyük uğurlar qazanıb. Hətta o məhz kinorejissor Eldar Quliyevin çəkdiyi Sevinç Buxtası 2 seriyalı bədii filmindəki Nazim roluna görə Azərbaycan Respublikasının dövlət mükafatına layiq görülüb. 2006-cı ildə Xalq artisti, Şöhrət Ordeni laureatı, Azərbaycan Dövlət Akademik Dram Teatrının bədii rəhbəri Ələbbas Qədirov 60 yaşında leykemiya xəstəliyindən vəfat edib, 2-ci Fəxri Xiyabanda dəfn edilib.